Bəli, dəyərli izləyicilərimiz, bugün Sumqayıt maşın bazarındayıq. Tam sürətlə çəkilişləri davam edir. Çünki bugün maşınların qiymətində ciddi endirimlər var. Bu qalxan qiymətlər keçib endirmə. Özünüz də, öz gözünüzlə görəcəksiniz ki, baxın qiymətlərdə olan dəyişikliklər nələrdir. Bunların hər birini mən sizə bugün Sumqayıt maşın bazarında göstərəcəm. Mən Elm Hüseynov və çəkiliş komandamız iş başındayıq. Çəkməyə, göstərməyə, bunları hazırlayın. Geçək maşınlar. Vaz 21.07 İli nədir? 2003-cü ildir. Deyirsiniz ki, zavoddur da. Bəli, bəli, dəyişən detalı yoxdur. Bir problemi yox. Dəqiq yoxdur, yəni qeyb yoxlara bilərlər, problem yoxdur. Bəli, bəli. Bəli, Vaz 21.07 istəyənlər üçün. Maşın sahibidir ki, tam cavabdır, həm problemsiz bir maşındır. 5 skorusu. Sürətlər qutusu, 5 pilləli mexanika. Atmağı yoxdur, postunda səsi yoxdur. Postunda səsi yoxdur. Motorda saat kimi işləyir. Motorda saat kimi işləyir. Fikri nədir qardaş, neçə edirsən qiymətini? 5300-ə deyirəm qardaşım. 5300-ə deyilir. Real alıcı ilə qiymətlər razılaşaram. Ora baxa bilərik bura? Bəli, bəli. Bura yağlanıb çürməyə görə. Çürməyin qarşılanmalıdır. Yaxşıdır, bu bardov rəng gedir, düzdür mü bardov? Motorxanaya da baxaq, motorxanaya da başa zalqaması. Salon da tam qalırsa. Baxaq dostlar, baxın, yəni səli gəldi, bir yağ axıtmazlar, buralardan baxırıq, yoxdur. Təmizdir, normal. Otursun maşında, bir problemi yox. Ön hissəyə baxırıq, görürsünüz. Bu sırədə nəsə bir dəyişən bir şey gözümüzə dəymir. Normaldır vəziyyətdədir. Nömrəni deyərdin qardaş, əlaqə nömrəsi. 055 055 256 256 88 05 88 05 Bəli. Aydındır. Maşın harada yerləşir, harada olacaq? Maşın 7-ci mikron. 7-ci mikron, yəni Sedmoyda, Bakı şəhərində baxmaq mümkündür. Barter varmı? Yox. Yoxdur, pul lazımdır. Bəli, bəli. Aydındır. Allah qazanızı versin, deyir qardaş, sağ olun. Bəli, bu cavanların da maşını, deyir ki, 5 kraskadır. Altısı da yanındadır, görsünüz. Maraqlanır. Çəkər. Şamaxıdan gələn Vaz 21.07. Hə, maşallah, alıcılar var, baxırıq, 07-də tələbat var, düz, real olmasa da, yəni baxırlar. Baxırlar, hə, baxan çoxdur. Hə, əsas onun maraq var, hələ də maraq var 07-yə. Bir daha ilini deyərdiniz. 2006-dır, qardaş. 2006. İnjektordur. Bəli, injektordur. Dəyişən hansı detallar dəyişib? Dəyişən bir dənə arxa kril dəyişib. Udar yoxdur. Udar yoxdur. Udar görmüyüb, tam cavab təsirdə. Bəli, bəli. Aha. Bir də yüngül kosmetika işi var. Yüngül kosmetika işi var. Təbii ki, sürülmüş 2006-nın maşınıdır, olmalıdır bu. Amma indi bu gəlir sizdə bunu qiymətdə nəzərə alasınız. Yox, 4500-ə deyirəm. Real alıcı olsa aşağı yeri var. Yəni bu kosmetika işini nəzərə almalısınız qiymətdə. Alan olsa real alıcı. Neçə edirsiniz? 4500. 4500-ə 2006-nın. Maşallah, qiymətdə bazarda doğrudan deyirəm ki, İndirim var pazarda. Satmasa Şamaxıya qayıdırsınız, yoxsa bir iki gün buradasınız hələ? Yox, qayıdıram Şamaxıya. Birbaşa sürürsünüz Şamaxıya. Bəli. İnşallah satın qardaş, pulla qayıdın. Görəm, belə baxıram, baxanlar var. Baxanlar var, baxan var, indi qismət. Qiymət söhbəti var. Baxan istəyir ucuz alsın, satan istəyir öz istədiyinə satsın təbii ki. O zaman alıcılarımız üçün əlaqə nömrəsi qeyd edərdiniz. 050 050 426 426 3242 32 42 Bəli. Bax, Şamaxıda kimə salam göndərmək istəyərdiniz Şamaxıdan? Şamaxıda elə mənim tanıyanım var. Hansı kəndinə? Çıxıryurda. Çıxıryurda deyir, yaman çox bu villalar çox hala gelir, hə? Bəli, bəli. Qonaqlar artır. Bundan açılıq olur mu kənd sakinlə bu villaların atmağını? Yox, niyə? Navarot ki insanlara. O, misal, gəlmə olur, yeri olur, düzdür mü? İndi bir gəlmələr bir narazılıq edir mi? Xeyr, niyə ki? O da bizə xeyirdir gəlmək. Xeyirdir. Bəli. Misal, bəzən deyirlər ki, yox, bizə narahatdır falan adamlar olur da deyən. Yox, bizə narazılıq yoxdur. Deyirsiniz, gəlsə daha da yaxşı. Bəli, əlbəttə ki. Amma torpağında qiyməti qalxır da, cəmaat gəldi. Sizə gəlsin, qonağım ola bilər. Allah razı olsun, bizim Şam... İlqar, İlqar. İlqar. İlqar bəy, Allah sizə can sağlığı versin. İnşallah maşını satırlar. Görürəm, əllər girir maşın içinə. Maşın ətrafında adamlar var. İnşallah satırlar.
Allah kömür. Bu da bir xatirə kimi qalar video inşallah. Sağ olun, Allah bazarı versin İlqar bəy. Bəli, Şamaxı, heyran olmuş Şamaxı deyir. Buradan bütün Şamaxılları salamlayıram. Şamaxılılar, yazın şəhərlərə aktiv olun görək. Şamaxıdan bizi kimlər izləyir? Şamaxı əhli. Bəli, Şamaxdan gələn Vaz 2107 cəhdi göstərdi, keçə indi digər avtomobillərə. İlqar bəy, sağ olun, Allah bazarınızı versin. Niva'ya yığılmış bir Vaz 2106, yəni gücləndirilmiş motor deyirlər. Qapqara bir 06'ımız var burada, dəyərli dostlar. 06'ın ümumiyyətlə qarası hər deyəndə bazarda qarşımıza çıxmır. Ağ rəngi var, safari rəngi var, amma qara hər deyəndə olmur. İndi bəzi insanlar qara alır ki, bu xarakterini əks elətdir. Deyir, mən deyir, tünn adamam, çətin adamam, nə bilim. Bax, belə bir məsələ var. Maşının motorxanasına baxırıq, dostlar. Motorxanada bir yağ axtan bir yer axtaraq görə tapa bilirik mi? 3 ayda yığılır. Yəni bu 06 standart motordan daha güclü gedir, eləmi? Hə, yox, maşallah olsun. Deyir, qardaş deyir, yeməyib içməyib maşına baxıb. Pulu xərcləyib maşına, bizə kimi. Hə, qəşəngdir maşın. 5 ildir sizdədir. Bax, indi bu motorun nə fərqi var? Yəni güclü daha rahat çəkir. Karapka 4-dür, 5-dir? 4-dür. 5 əvəz eləyə bilər. Aydındır. Səs sistemi, STP-si nəyi var, nəyi yox? Bütün 5 şumkadır. Qapının. Qapının içi də 5 şumkadır. Foldu, salondu. Elə şey maşına. Magnetofonu, maşallah. Salon tərtəmizdir. Yəni, şey bir salon. Özü yığılır. Özü xoşladığımız formada. Paxlavaya yığılır. 93. Görürsən Bəxtiyar, 48'e. Her gün 16'dan yaxşı olar, zəif olar, güclü olar. 16'a yaxından baxıb, onu içi almışdı. Çox diqqətlə baxılmış. Bir dənə bunu qardaş qaldıradın zəhmət olmuş. Yağlanıb. Pas çürük yoxdur, yaxşıdır. 93. Neçə edirsiniz qardaşım? 4800 manata. Bakıda olursunuz da yəqin. Bəli, bəli. Bakıda olursunuz. Suraxanı. Buradan da Suraxan uşaqlarına salamlar. Qaraçıxır uşağından. 285-dən 289-a qayla tanıyır. Hə, hamısı tanıyır. Bəli. Siz o da yaxşı tanısınlar. Bəli, bəli. Qardaş, qiymət və əlaqə nömrəsi zəhmət olmasa deyər. 718. Nolon, bu təzə nömrələrdən də nolon. Nolon 718 27 57. Qiymət, yəni fikrində olan qiymət 4-6 deyirsən də. 4600. Təbii razılaşma olacaq. Barter varmı qardaş? Barter yoxdur. Pul lazımdır. Nağd vəsait lazımdır qardaşa. Odur ki, Suraxanın uşağına zəng vurun. Mən özüm də Qaraçıxır uşağıyam. Buradan da Qaraçıxırlıları salamlayıram efir vasitəsi ilə. Xüsusən də 104 nömrəli məktəbin məzunlarına. Bax, burada bu qara 06'nın yanında bir dənə nə rəngdir gedir bu? Tünd yaşıl deyək, tünd göy deyək bir... Moreno. Hə, nəsə o sözü mən tərəfsə edə bilməyəcəm. Hə, bir 06 var. Bax, tam retro üslubundadır. Yəni, bunun bu hissələrinə baxırıq ön hissəsinə. Bax, bu hissəsi tam... Adam var belə xoşdur, adam var belə xoşdur. Adam da var ümumiyyətlə bunu çıxardır, belə sürür. Yəni bu zövqlər müxtəlifdir də. Hər insanın könlünə, gözünə bir cürə xoş gəlir. İndi bu qardaşın da könlünə belə xoş gəlib. Deyir, mən belə sürürəm, deyir. Kim nə deyə bilər ki? Sürür. Ha, kim qarışa bilər qardaş? Heç kim. Ha, bax maşınınızın ili nədir? 98. 98. O 93-dür, bu 98-dir. Ha. Deməli motor, karopka, neçə 03 motordur, 5 karopkadır. 5 karopkadır. 5 karopkadır. 03 difirdir. 03 difirdir. Problem maşında, qapı maşında yəni. Hə, tam belə maşına deyirsiz cavabdır həm də. Bəli, bəli. Hə, bir motorxanaya baxaq. Özləsin. Baxırıq motorxanaya 06, Vaz 21, 06. Amma 98-dir bu dostlar. 98-ci il buraxılış. Elektron tramlyordur. Aha. Tramlyor elektron. Elektron lofsdur, yəni antifriz sunandır. Yəni bez problem maşındır. Hə, su yerinə yəni antifrizdir. Bəli, bəli. Salonu maşallahlar olsun. Salon da belə. Rolu zadı baxırıq. Səli gəldi. Magnetofonu var.
baxırıq camın içəri gəlirdi. Yəni kosmetik olaraq belə pis deyil. Amma təbii son qərarı qiymət deyir. Maşının qiyməti. Qiymət deyəndə biz görə biləcəyik ki, bu qiymət. Qiyməti 5-ə deyirəm, razılaşma olur. 5-ə deyirsiniz. Bəli. Amma desiniz təbii razılaşma olacaq. Bəli. Görək baqajda görə. Mən çalışıram dərindən göstərim, çünki baxan adam bilsin ki, nəyə baxır, nə almaq istəyir. Bunlar yağlardır, yəni yağlı. Yağdır, bəli. Jiguli sürən, Vaz sürənlər bilir ki, burada qorxulu bir şey yoxdur. Biz sənə çəkib göstərik. Bəli. Ehtiyat təkəri var, yəni zapaska dediyimiz ehtiyat təkəri var. Maşın hələ də yerləşir. Maşın indi hal-hazırda Cəlləbad rayonunda olacaq. Yəni buradan çıxıb gedirsiniz Cəlləbada. Bəli. Rahat gedə biləcəksinizmi yəni? Bir həftədir buradayam, gəzirəm də, gedirəm də belə. Yəni bir problemsiz. Aydındır. Parter var mı fikrinizdə? Yəni adam var İnamarka keçmək üçün satırdı, ona görə deyirəm. Allah şifa zavan diləsin. Heç pul tapasız deyirəm, heç satmayasız, amma qismət. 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 Biz alıcılarımız üçün əlaqə nömrəsini qeyd edərdiniz. 070 741 54 31. Düz dedim. Bəli, bəli. Allah bazarınızı versin deyirəm. Sağ olun. Allah hər birinizin işinə avan diləsin. Çox sağ olun. Sağ olun. Burada yağlıqdan yerlər yoxdur, təmizləyir. Hə, qardaş, çıx oldu ibsən. Bu təzə dəbə düşüb. Türklərdə bir ara dəbdə idi bu. Bizdə keçir. Vururuq ki, nə bilim, dəst olsun. Axsda hansı maşın əli verir? Niva çox görürəm mən Axsda. Niva ən çox Şamaxıdadır, İsmaillidadır. Şamaxıda dəhşət çoxdur, yəni daş atsan şey deyir. Axsuda elə Sovet maşının 16-07. Aha, siz şəhərin özündə qalırsınız? Yəni. Hə, rayonun özündə qalırsınız. Rayonun özündə. Bax, necədir şəhərin içində, yəni ki, o vəziyyət? Yaxşı. Ax rayonun yaxşıdır, maşınlar da pisdir. Yaxşı. Küləmrə yaxındır da sizə. Küləmrə 30 km məsafə var. Hə, heç nə deyil, 30 km. Baxın, maşında baxırsınız. Yəni maşındakı hə, adamın Allah adı. Adamın təzə kraskadan çıxıb bir aydır. Adamın Allah adı. Belə yığılır. Pul bıraxıb pul xərcləyirsiniz. İndi siz yanına satırsınız, yoxsa xeyrinə? Elə yəni demək olar ki, elə də xeyir tutmur. 4300-ə deyirik. Aha. 4300 manata deyirik. Deyirsiniz? 93-cü ilin maşınıdır. Bəli. Problemsiz maşındır. İki dənə arxa təkəri zəifdir. İki arxa təkəri zəif. Barter fikriniz varmı? Barter yox. Barter yox. Barter yox. Yoxdur. Alıcılarımız üçün əlaqə nömrəsi qeyd edərdiniz. 050 050 526 526 2363 2363 doğrudur. Bax, olsa zəng oluna bilər. İndi buradan Axsuya gedəcəksin inşallah. Buradan Axsuya gedəcək. Neçə kilometrdir buradan Axsuya? 160. 160. Bakıdan 160-dır, Sumqayıtdan dəqiq bilmirəm. 190 var təqribən də, yəni 190 ola bilər. İnşallah qardaş, sağ salamat, uğurlu yollar deyirəm, amma necə deyirəm? Cibinizdə pulla gedin, maşından getməyin. Satın elə pul qoyun cibinizə gedin. Hə, olar mı qardaş? Onu istəyirəm mən. Gedin, olsa qaq getməlisiniz. Amma pulla gedin, maşından yox. İnşallah, inşallah. İnşallah. Tək arzumuz odur ki. Bəli, gəlibsiz indi pul xərcləyibsiz, yanacaq, oyan, buyan. Heç olmasa maşını satın inşallah elə gedin. Satılmasa da yenə də bizim izləyicilərdən çox tunu vaxt axtaranda. Mən elə sizi izləyirəm YouTube-da. Allah canınızı sağ olsun. Videomuza baxıram. Albalı zərri 2.07 var, baxırıq, hər ikisinin ətrafında alıcılar gəzir, mamuroğludur. Salam aleyküm qardaş, xoş gəldiniz. İli nədir qardaşım? 2010-cu ildir. 2010-dur, dəyişəni varmı? Bir dənə detal dəyişilib, arxa. Bir detal dəyişilib, arxa. Ümumi olaraq baxırıq maşına. Belə səliqəli maşındır, yəni bir pis qoxu gəlmir, normal bir vəziyyət var, mamuroğlu var. İndi motorxanaya baxacaq inşallah. 2000 neçə dediniz? 2010. 2010. 2010-un maşını. Qiymət necə edirsiniz? 6900. 6900. Razılaşma ilə də aşağı olacaq. Razılaşma ilə də aşağı olacaq. Yəni danışıq yeri var. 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 Maşında nə var? Aparatura, bez şumka. Bunlardan nə var bu saydıqlarında? Bez şumka olan maşındır. Bez şumka olan. Sadə kolonkadır, maqnitofon. Sadədir, yəni dəyişilməyib, kəsilməyib də arxası kəsilib.
Yok, kesilmiyor. Kalanka yeri kesilmiyor. Motor konuya bakalım ilk önce, sonra bagaja bakacağız inşallah. İnjektör motordu yani ki, onun injektör olmalı. Sadece vurguluyorum. Bazen izleyicilerimiz bilmiyor ki, misal olsun hansı ilde injektör gelir, hansı ilde karbüratör gelir. Zabasko kupkaları bakın üstünde de. Çok da kesip koyuyoruz orada ama bunda da ise Zabasko'ydu. Zabasko'ydu. Bagaja bakalım. Bagaj tam sergeli vaziyetleri, geçenekti. Kardeş, əlaqı nömrəsi 051 051 757 757 09 09 04 04. WhatsApp var mı? WhatsApp nömrəsi 070 WhatsApp nömrəsi 848 848 86 86 62 62. Maşın harada yerləşir? 7-ci mikroyunda. Bakı şəhəri 7-ci mikroyunda. Binəqədi rayonu 7-ci mikroyunda. Kardeş, nə edir o? Cavanlıq. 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 Can can deyir, cavanlıq qarada şeydi. Üzeyir deyirdi vaxtilə. Allah bazarı versin qardaş. Sağ ol. Bəli, 2 dənə Bardovi 07. Fərqli göstərdi. Keçə görə başqa nə var, nə yox.